Teşekkür ederim. Çok sağ olun. Uğur İnstrumental Ensemble, Respublika Emekler Artısı Ələkbər Ələkbərov, Xəyyam Məmmədov, hər birinizə. Bizə doğrudan da Uğura gedən yol Uğurdan, Uğur İnstrumental Ensemble'dan keçir. Ona görə də bu özəl günü, bu gözəl günü sizinlə bölüşmək niyyətində olduq. Danışacağıq birazdan. Əsam uşaqlar, əziz dinləyicilərimiz, xoş gördüksün hər biriniz. Vaxtınız xeyirli, gününüz aydın olsun. Bəli, hal-hazırda bu yaranmış olan bu ortam, bu şəkil bizə deyir ki, bəli, yurdumuza, elimizə bahar gəlir, yaz gəlir. Ümumiyyətlə, baharın, yazın gəlişi Vətənimizin hər bir yerində hiss olunmaqdadır. Hiss olunmaqdadır günəşin bərq vuran işığında, hiss olunmaqdadır ürəklərdə, qəlb evində yanan hərarətdə və ən əsası o torpağın, baharın oyanışında. Bəlkə də bayramın özəl və gözəl tərəflərindən biri odur ki, torpaq da qış yuxusundan oyanır və deyir insan övladına ki, budur mən varam, sənin, mənim barım sənin alın tərindir, sənin zəhmətindir, başla görək nə deyirsən. Və yenə deyirəm, ümumiyyətlə özəl tərəflərindən bu bahar bayramının həm də ondan ibarət ki, ümumiyyətlə həm təbiətdə, həm də insan təbiətində, ümumiyyətlə, yenidən başlamaq, yenidən qurmaq, ümumiyyətlə, təzələnmək bir istəyə baş qaldırır. Elə bu müvalada bu istəyələrdən baş qaldırıb deyirik ki, heyətimiz adından Novruz bayramınız, baharın gəlişi münasibətlə hər birinizi ürəkdən təbrik edirik. Hər birinizə can sağlığı, könül xoşluğu, ümumiyyətlə, hadisələrin həmişə ürək açan tərəfində olasınız diləyirik. Bəli, bugün fərqli bir formatda, fərqli bir görüntüdə sizin qarşınızdayıq, sizin hüzurunuzdayıq. Bugün çoxlu, gözəl, bir də maraqlı, dəyərli ziyalılarımız var, sənətkarlarımız var. Onların hər birinin bizə bir bayram töhfəsi var, musiqi payı var, çıxış payı var və bu ünvalada bu andan etibarən proqramımıza artıq start götürdük və açıq elan edirik və burada dayanım, vergül qoyum. Ən əsası bugün Martın 20-si bizim Respublikamızın əməkdar artisti Ələkbər Ələkbərov onun doğum günüdür. Gəlin, əvvəl onu bir alqışlayaq. Ələkbər müəllim, əlinizi sıxıram, hədiyəmiz sonra gələcək. Ürəkdən sizi təbrik edirəm. Həmişə sənətin zirvəsində olasınız. Sizi sevənlərin həmişə ürəyindəsiniz. Və bundan sonra da bu istək, bu uğur davamlı olsun. Özümüz özümüzə neyiniyək? Bir ilham verək. Əzizinəm deyir, yaz gəlsin, bahar gəlsin. Bu Novruz bayramında qəm qüssə getsin, ümumiyyətlə yerinə sevinç gəlsin, şadlıq gəlsin və ən əsası indi hal-hazırda məclisimizə Respublikamızın əməkdar artisti, elə sizin də bizim də çox sevdiyimiz sənətkar Gülüstan xanım Əliyeva gəlsin. Təbrik edirik sizi bugün münasibəti ilə. Həmişə belə gözəl, hərarətli olmağınızı arzu edirəm. Bugünlə bağlı, bən Gülüstan xanım, gəlin bölüşək. Gözəl gününüzü təbrik edirəm. Təbiətin oyanışını təbrik edirəm. İnsanlığın oyanışını təbrik edirəm. Çünki Novruz insanlıqla bərabər, insanla bərabər yaranan bir bayramdır. Nə qədər ki, od ocaq yaranıb, nə qədər ki, insan yaranıb. Düşünürəm ki, Novruz da elə
yeni günə atlayışla o gündən yaranıbdır və bugün münasibətilə hamını təbrik edirəm ürəkdən. Çox sağ olun. Dünyadakı bütün Azərbaycanlıları təbrik edirəm, müsəlman aləmini təbrik edirəm və hər zamanki kimi verilişiniz, məclisiniz, belə deyək, mən artıq bunu məclis adlandırıram. Çünki sizin hər verilişiniz çox maraqlı bir məclisdir, çox baxılan bir verilişdir. Bugün də başqa təntənə, başqa abuhava var burada. Bu münasibətlə də sizi təbrik edirəm. Təşəkkür edirik. Verilişiniz axarlı, baxarlı olsun əziz. İnşallah, çox sağ olun, çox böyük təşəkkür edirik. Siz bizim üçün çox dəyərlisiniz, əzizsiniz. Sizi yerinizə alaq, amma yerinizə elə ala-ala bir sualım var. Buyurun, buyurun Gülüstan xanım. Gülüstan xanım, ümumiyyətlə bu bayramın ümumiyyətlə, qadınlar üçün, xanımlar üçün başqa bir maraqlı özəl tərəfləri var. Nə bilim, bayram qabağı tədarik görmək, süfrə düzəltmək, naz neymət. Ümumiyyətlə, necə bilirsiniz, bu ilki, ümumiyyətlə, son illər keçirdiyimiz bayramlar deyək, xüsusilə Novruz bayramı, ötən illərdən ümumiyyətlə, çox mu fərqlənir? Çox fərqlənir. Sizcə o fərq nədədir? Hədsiz dərəcədə fərqlənir. Əlbəttə ki, bu məişətlə bağlıdır. Əlbəttə ki, bizim həyat tərzimizlə bağlıdır. Amma hər bir halda istəyirik ki, hansısa bir anları, hansısa bir məqamları süfrəmizdə də olsa, heç olmasa göstərə bilək. Çünki biz artıq şəhər mühitində yaşayırıq, o tonqoldan gedib tullanmağa utanırıq. Amma kənddə olsaydıq, təbii ki, bugün də bunu edərdik. Yəni, bu adətlər yoxdur. Qonşular arasında çox soyuqluq var. Yəni, hətta çox qonşularımızı tanımırıq ki, onlara papaq ataq, onlara bir çərşəmbə, kasada bir çərşəmbə aşağı aparaq və yaxud gedib qapısını bussaq, o bəlkə necə qarşılayar, bəlkə də onu yaxşı qəbul eləməz ki, mən qapımı niyə dinləyirsən. Bax, bu ənənələr yavaş-yavaş biraz şəhərdə soğuqlaşıbdır. Təbii ki, kəndlərimizdə, rayonda, yəni bunlar davam edir, özdə var gücü ilə davam edir. Qadınlar üçün şəhərdə, yəni o təmizlik işləri, o filan, yəni bunlar da biraz obrazını dəyişiblər. Çünki biz hamımız işləyirik. Bəli, bəli, bəli. Yəni bunları başqa adamlara həvalə etmə məcburiyyətindəyik. Amma yenə də olsun, istəyirik ki, yəni o adətləri qoruyaq, saxlayaq, bir evin bir kirini pasını tökək, evin bir parça palazını bir tökək, eyvana bir günə verək. Yəni bunları mütləq edirik. Düşünürəm ki, şəhərdə olan xanımlarımız da bunları edirlər. Bunları edək, yəni xanımlarımız... Gülüstan xanım, xanımların adına gəlin biz özümüzü çox da saxlayaq. Evin dirəyidir, yəni bunları etmək borçludurlar. Yəni çox şey girişməsək də, qolumuzu çirmələməsək də, nə deyirsələ ki, mən biraz özümüzü cəfakeş kimi göstərməliyim. Hər halda, təşəkkür edirik, çox sağ olun. Həmşə belə güləriz qalın. Sağ olun, bu enerjiniz həmşə bol olsun. Amma bir gözəl bir gəlsin avazınız, səsiniz.
Çox sağ olun, çox böyük təşəkkür edirəm. Valla sizi saatlarla dinləyə bilərik, amma nəyək ki, bugün qonaqlarımız çoxdur. Onlar da sizin kimi arzu olunan qonaqlardır. Böyük bir sevgilə təşəkkürümüzü bildirik Gülsən xanım. Bəli, əsamşaşlar, əziz dinləyicilərimiz, proqramımız öz gözəl axarı ilə davam edir. Bugün bir daha deyirəm ki, biz Novruz bayramını bu özəl və gözəl günü sizinlə paylaşırıq, sizinlə bölüşürük. Ümumiyyətlə, el arasında bir maraqlı da olsa belə bir inanc var, bayramı necə qarşılayırsansa, ilin də, ümumiyyətlə, bir il ərzində keçirdiyin günlər də o ruh yüksəkliyi ilə davam edir. Ona görə də gəlin çalışaq sizli bizli, yaxşı əhvala necə ki köklənmişik və elə də davam edək. Və mən növbəti qonağımızı dəvət etmək istəyirəm. Əməkdar incəsənət xadimi, ustad sənətkar Hacı Aqil Məlikov. Xoş gəlib, səfa gətirib. Aqil müəllim, sizi ürəkdən təbrik edirik. Salam mələk. Necəsiniz? Buyurun, sizi yerinizə istəyirsiniz alaq, oradan danışaq. Necə? Aqil müəllim, xoş gördük sizi. Sağ olun, sağ olun. Mən bilirəm ki, bu bayramın sizin üçün də yaxşı maraqlı tarixçəsi var. Yaxşı maraqlı əhvalatları var. Söyləmək istədiyiniz çox şeylər var. Dinləməyə hazırıq. Noruz bayramı bizim üçün həmişə əlamətdar olur, həmişə. Mən sizə bir söz deyim də, o dövrdə ki, keçmiş vaxtlarda biz bir qədər görmüşük. Bilmirəm, indi də ola bilsin cavanları, bəlkə cavan olmuşuq ona görə. Bizim gözlədiyimiz bayram Noruz bayramı olub həmişə. Uşaq vaxtı elə onu böyük bir həvəslə gözləyərdik o bayramı. İndi onu belə dillə demək mümkün deyir. Çox şükür olsun Allah, o vaxt o qadağan olunan vaxtlarda 68-69-da o bayramı bizdə Mərdəkanda qeyd elədilər. Böyük bir sensasiya yaratdıq. Qoymurdular axı Noruz bayramı. Amma şükür olsun Allaha, indi azadlıq, müstəqillik. Bundan böyük neymət ola bilməz əlimizdə. Bütün bayramlarımız, bütün mərasimlərimiz azad və asudə şəkildə biz onları qeyd edə bilirik. Ələt xüsusdəki Noruz bayramı. Ümumiyyətlə, Novruz bayramının əziz tamaşaçılar, mən burada elə Aqil müəllim, sizin vasitənizlə də toxumaq istəyirəm ki, əlbəttə ki, biz çox yaxşı bilirik ki, bu bayramın ümumiyyətlə, özəl, gözəl adətləri var. O adətlərdən biri nədir? Papaqatlıdır. O papaqatlı ki, papaqatlı atanda boş qaytarmazlar. Yəni, evdə nə olsa belə o papağı, hə, ələk verməlim, bir şeylə təltif etməlisən. Sonra qulaq falı var, ümumiyyətlə, xüsusilə bu gənc subay oğlanların, qızların çox sevdiyi bir peşədir. Yəni, o gələcəkdə, ümumiyyətlə, ürəyin, belə deyək də, gizli güşəsində, pünhan saxladığı bir arzu və diləyək yerinə yetirməyəcəyinə işarədir. Tongal var, ağırlığım, uğurluğum bu tongalda yansın. Süfrə, naz, neymət də öz yerində. Daha çox şeylər var, bəlkə də vala bilmirəm, yadımdan çıxdı. Amma cənub bölgəsində, bəli, biraz özüm dedim ki, qalanı sizin payınıza düşsün. Amma cənub bölgəsində, xüsusilə də Bakı kəndlərində, bayram axşamlarında niyə məhz çilə çıxartmaq dəbi var idi bir vaxtlar? Yəni, bunu mənə tarix söylədi. Bəlkə dedim, Aqil müəllim, Yox, onun etnoqraf fərqlərdən, bu yaxşı dediniz o keçmiş adət ənənlər ki, vardı Noruz bayramı zamanı həyata keçirilirdi onlar. Olan bir çox qalıb, amma bir çoxlar unudulub. Çox gözəl adətlər vardı, bir nəsəsi olan unudulub. Mən çox arzu eləyərdim ki, onlar bərpa olunsun. Məsələn, təklifiniz nədir? Məsələn, deyə biz uşaqdır, iki qardaşdır biz. Bu, Noruz bayramında aş pişirərlərini, pilov deyirlər, aş deyirlər, biz aş deyirik. Demək, birinci bizim vəzifəmiz, iki qardaşıqda qulluğa gedən biz idi evdə. Obaya, qonşuya, qoxuma, ehtiyacı olanlara aş paylamaqdır. Axşamızda 6 üçün, 7-nin yarısı üçün aş hazır olardı. Bu, böyle qanun deyir, daha sonra necə oldu bu götürdü? Biz nədən oldu? Maşallah, bolluq ki yarandı. Aşağı ildə bir dəfə, iki dəfə yiyərdik. Biz ona görə otub gözləyirdik onu. İndi maşallah, hara yedirsən, aş da pişirirlər. Qoğal, şəkər bura. Şəkər buranı biz bayramdan bayrama görərdik. Həqiqi mənada. Ona görə böyük intizarla oturub gözlərdik o günləri. Deməli, bolluq yaxşı hal deyil. Bu, aş bayramda. Toxluq yaradır. Anam çağırardı bizi. Əbə biraz qurban sadağa gedərdi. Bilirdi, kəndir o başına, əlimizdə, hərəmiz 3-dən, 5-dən nimsi aparır. Bir-bir qap gedirdi, paylayırdı qaşları. Deyik, əvvəl qaşları paylayın, sonra gəlin odur. Gəlib otururdu, sonra başlayırdı oradan, buradan bizim evimizə aş gəlməyə. Oba, qoşu, da adətdir də bu da. Sonra anam yığırdı onu, pens vardı küncdə, pens. Orada yığırdı onu dövrəsinə. Aşın birinin üstə turşu qorma, biri səbzi, biri üstü filo, balıqla, nə bilim, xurma ilə. Biri
üzr istəyirəm sizə, balığa bağla. Biri lobyəli, biri lobyəsiz. İndi oturub baxırdı uşağı da bir qarı yeməli yaxı. Biz buna gözümüzü o qədər bu çaşdırır bizi ki, valih olurduq ona. Sonra bayramın səhərindən başlanırdı bir-birinin evinə gediş-gəliş başlanırdı. Məsələn, oba, qoşu, qohum qardaş bayramlaşırdılar. 10 gün çəkirdi bu, düz 10 gün. Doğru, 10 gün çəkirdi. Kasıb, küsüb, ehtiyac olan bir də ki, qohumlar bir-birinin. Bizim dinimizdə də var ki, qohum qardaşı yad eləmək çox gözəl əlamət hesab olunur. Və bu, Noruz bayramında bir əzəmət vardı. Bu iki dənə şey nəsə axır vaxtlarda götürülüb. Və gələrdilər, kim, nə aparardılar? Qəzetə sarıqlı. İki dənə qoğal, bir şəkər burə, bir faxla var. Bunlar hamısı köy xoşluğuydu. Görürsən nə var? Bu da evdə fişan şeylərdir. Adil mənim, gəlin o da qeyd edək ki, bugünkü çıxışlarımız həm də bizi tamaşaçılara o fikri sövq eləməyə çalışsın ki, yaxşı mənada yenə o səfərbərliyimizi qoruya bilək. Bəli, mütləq. Bir daha dediyim də, mən şehirbazam, özü bilirsiniz ki, şehir yazdım. İstəyirəm, oradan bir, Azərbaycan da yaxşı oradan. Mənada, bəli. Olab yaxşı olur. Siz şehir deyirsiniz, mən də burada Əlğa Vahidi yada salım. Deyir, musiqi qəm dağdar, Aqil müəllim. Zövq verir insana, dərki qılmaz bunu onlar ki, səfalətləri var. Demək, aha, bəli, buyurun. Füzulidin şehri var, deyir ki, Bağ isrə açıldı qırmızı gül, başladı əninü nalə bülbül, əl qıssə fəzalənib çəmənlər, xoş tazə giyindi yasəmənlər, baharın təsvirini verir. Məsələn, Şah İsmail Xətai deyir ki, qış getdi, yenə bahar gəldi. Bu dörd dənə misra şehirdə elə bir tablo verib Şah İsmail Xətai ki, qərbin ən böyük o klasik rəssamları var, valla bu tablonu çəkə bilməzlər, elə bir tablo, gəl oturub fikirləşəsən o barədə. Qış getdi, gözümü qabağına yatırdı, qış necə getdi, bahar necə gəldi, biz yaşamışıq, qışı biz yaşamışıq, biz bilirik. Qış getdi, yenə bahar gəldi, gül bitdi, vülaləzar gəldi, quşlar qamısı fəqanə düşdü, eşq oldu, yenə bu canə düşdü. Əzəmət var, dörd dənə misradır. Səməd Vurğun, Allah rəhmət eləsin. Səməd Vurğun deyir ki, bahar nə xoş gəlir, ruha dad verir. Xəyalə, duyğuya qol qanad verir. Var olsun şeirimiz, şairlərimiz, hər gülə çiçəyə təzə ad verir. Başqa bir şeirində, bunu dediyim, şeirdən qutarır. Bahar, istəklimsən başdan binadan, bu da Səməd Vurğunundur. Bahar, istəklimsən başdan binadan, ən gözəl qızısan sən təbiyyətin, xoşbəxt yaratmışdır səni yaradan, gözünün nurusan şeirin, sənətin, Ən gözəl qızısan sən təbiyyətin. Bayramımız mübarək. Bayram axşamları ümumiyyətlə muğamsız ötüşməz, ustad. Təmaşa eylə ey könlüm, bu aləm başqa aləmdir. Təmaşa eylə ey könlüm, bu aləm başqa aləmdir. Bahar əyyam gəlmişdir, səfası canə məlhəmdir. Gecə gündüzlə tənləşmiş, bu gündən eydi Novruzdur. Gecə gündüzlə tənləşmiş, bu gündən eydi Novruzdur. Sular torpağa can vermiş, sular torpağa can vermiş, misali abi zəmzəmdir. Açılmış günsələr güllər, açılmış günsələr güllər, çəmənlər laləzar olmuş, nəvayi. Şuur işi bülbül, mənim şuurimlə tovəyəm dünyəm. Thank you.
kerabi bir geçin camı. Kerabi bir geçin camı. Mene lütfeyle ey sadi, bütün isteklerim, bütün isteklerim senden, o camin içine bir cemdir. Benim dil verdiğim dilber, dilaralar dilarasın. Benim dil verdiğim dilber, dilaralar dilarası. Diyersen bir melektir bu, demezsen nesli ademdir. Olaydı kismetim yâre, tutaydım damenin yârin. Diyeydim dilbera sende, bu nazı ne çarkamdır. Belayı hicri yar ile benim de gemlerim vardır yar. Kalayık bilmir ancak yıllar hacı bir gemdir. Kış geçti yine bahar geldi, gül bitti ve lalezar geldi. Kuşlar gamusu fegane düştü, eşk oldu yine bu cana geldi. Balıklar çay içinde, ohlar ye yay içinde. İlahi metlebimiz hasıl olsun bu gelen ay içinde. Aman ayda. Orada olsam gelerek, peki sen sesleme. Orada olsam gelerek, peki sen sesleme. Orada olsam gelerek, peki sen sesleme. Yakın olsun ya uzak, dere olsun ya da dağ. Yakın olsun ya uzak, dere olsun ya da dağ. Beni kim saklayan, peki sen sesleme.
səsləməni Əman ayda yadı bir Çox sağ olun. Başqalarını deyə bilmərik, hörmətli ustad. Könül dünyamız olaraq mən bunu qətiyyətlə deyə bilərəm ki, həmişə sizi səsləyirik. Həmişə sizin səsinizin arasındayıq. Ümumiyyətlə, yaxın keçmişin, valla nəfəsin duyuram, mən sizi dinləyəmdir. Çox sağ olun, Aqil müəllim. Sizi nə qədər çox istəyirik, onu siz yəqin bilirsiniz. Təşəkkür edirik, çox sağ olun bugünkü tövbəyə görə, bu maraqlı ülfətə görə. Çox sağ olun, sizi yola salaq, Aqil müəllim. Bəli, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, bəli, biz yenə davam edirik. İndi hal-hazırda görürsünüz ki, mənim sağımda və solumda. Deməli, solumda bahar qızıdır, sağımda Novruz qızı. Bəli, bu Novruzun da gözəl özəl adətlərdən həm də biri odur ki, ümumiyyətlə, bu bayramın simvolik olaraq personajları var. O personajlardan kösamız var, deyə oradan bizə boylanır, gəlsin, gəlsin, gəlsin kösamız, keçəlimiz var, təşrif buyursunlar, buyurun zəhmət olmasa. Novruz, Novruz baharı, ay baharı, güllər, güllər dubarı, ay dubarı. Bağçamızda gül olsun, gül olsun, bülbül olsun. Bal olmasın, yağ olsun, tamaşaçılar sağ olsun. Keçəlim canı sağ olsun. Yox, əvvəlcə tamaşaçılar, sonra keçəl. Bayramınız mübarək olsun. Necəsiz, necəsiz? Biz təbrik edirik. Çox sağ olun. Bu günümüzün həm də maraq və məzmunu, həm də sizdən asılı da axı. Hə, əlbəttə bayram mənsiz olmaz ki. Bu gün, Ümumiyyətlə, buyurun, buyurun, buyurun. Hə, bayram deyirəm mənsiz olmaz da. Yəni, Novruz bayramının ən gözəl adət ənənələrini gətirənlər bizik. Kəsəl, kəsəl, amma kəsəl olmasa yaxşıdır. Bahar Novruz qızımızı bəyəndiniz. Hə, onlar möhtəşəmdir, amma bir az bu tərəfə mən qalım. Niyə görə? Çünki bizim bu kəsəl neçə ildir Novruzda mən bundan yarmamışam. Nəyə görə? Nəyə görə? El-el, oba-oba gəzirəm xalqımızı, təbrik edirəm. Amma bu kəsəlin bir arzusu var. Deyir ki, ay kosa, sən deyir 10 dəfə evlənmişsən, mən də evlənmək istəyirəm. Deyirəm, qoy bahar bayramını yoluna qoya, ondan sonra evlənəsən. Özdə deyir ki, mənim üçün daz qız tap. Adı mən yazıq, hərdən tapım bunun üçün daz qızı. Dazın ya, ay keçər, dazın üstü. Özdə tükləri tapa bilir, mənim üçün daz tapsın. Hə, mənə də görür. Qoz fındıq var. Qoz fındığımız var. Bugün boğulacaq, həm yiyəcəyik, danışacaq, güləcəyik. Amma gəlin, belə eləyək. Bizim mübahisəmiz uzun çəkəcək. Gəlin, bir balaca nəfəs dərək, növbəti qonağımızı dəvət eləyək, daha sonra dalaşacaq. Yaxşı mənə. Hələ mən sizə Novruz bayramının atributlarından danışacaq. Nə gözəl, gözəl. Bir balaca soruya da saxlayaq da, hamısını bir nəfəsə deməyək. Qoy tamaşaçılar, maraqda qalsınlar. O da gəlsin, o da təşrif buyurub. Gəlib, gəlsin, gəlsin, gəlsin. O da bizi tamaşaçıları, könül yanının tamaşaçıları təbrik eləsin. Novruz bayramınız mübarək olsun. Hoş gəlmişsiniz. Yallah, yallah. Bəstə xanım, sizi ürəkdən təbrik edirəm. Bir baxaq görək. Bu Novruzun ən gözəl adət ənələrindəndir. Baxın, mən gələk kim udacaq? Məncə Bəsti xanım hər zaman odur. Hər zaman odur. Amma kim o? Amma o da yaşısın dedi. O da nə alqışlayacaq əlbəttə. O da sənə. Bəsti xanım həmişə udur, harada bildim. O maraqlı bir oxuma tərziniz var. Onu eşidən kimi məndən nəsil olmur. Yıxılıb yatıram. Gəlin, musiqiçilərimiz bir balaca həyəcanlı məqamlar bəlkə verək. Həyəcanlı məqam verək. Olar. Verək kim odur? Bəsti xanım, yox səmən. Bu sevgidə, bu yumurtada kim uduzdu, kim uddu, peşimanı kim olacaq? Peşiman, əlbəttə, kosanın yumurtası olacaq. Aha, bəli. Yapsınlar. Ay, bu da Bəsti xanım, kosanı alqışlayaq gəlin, kosanı alqışlayaq. Belə oldu, çox sağ olun. İndi Bəsti xanım, mənim arzım var. Sən oxuyasan, mən oynayacaq. Elə, bəli. Buyurun, buyurun, nəfəs almadan ifaya yer verək. Sonra təbriklərinizi işləyəcəyik Bəsti xanım. Buyurun, zəhmət olmasa.
günü. Yana yürürüm bezenip sevdamam. Arıza gelin tek yeni bayram günü. Tebrik edemiş eyle bayramını. Nazım el koşum ben sana bayram günü. Tebrik edemiş eyle bayramını. Nazım el koşum ben sana bayram günü. Nazım el koşum ben sana bayram günü. Bəs xanım, siz sağ olun. Amma bayram təbriklərinizdə sizi izləyənlərə dərhal bir söz şəklində, musiqi şəkildə ötürdük də, amma bir söz şəklində də ötürə zəhmət olmasa. Mən də, bəli. Yəni bir Azərbaycan xalqının qızı olaraq,
xalqımıza nə arzulayıram? Müsəlman dünyasına, öz Azərbaycan doğma xalqımıza qoy bu bahar ətirli baharımız, yazımız, xoş qədəmləri ilə, çox xoş əhval ruhiyə ilə hər kəsin həyatına qədəmlərini qoysun və hər kəsə də deyirəm ki, xoş qədəmləri, bahar bayramının xoş qədəmi hamınızın həyatınızda mübarək qədəmlərlə gəlsin. İnşallah gəlin. Həmişə toy, nişan. Ondan gözəl işlərlə xalqımızın qarşısına çıxaq. Təbrik edirəm. Bir daha təbrik edirəm. Xoşbəxt olun. Gəlin bayramınız xoş olsun. Ağ işlər. Sağ olun. Gözəl ansamblı da təbrik edirəm. Bayramları mübarək olsun. Çox sağ olun. Çox gözəl sənətkarlarımızdır. Öpürəm hamınızı canım. Allah saxlasın. Bayramınız mübarək olsun. Sağ olun. Bayramınız mübarək. Çox sağ olun. Əziz tamaşaçılar, bizə yeni qoşulan əziz dinləyicilərimiz, bizə xoş gördük sizin. Hər birinizi bayram əhval ruhiyyəsi ilə proqramımızı davam elətdiririk. İmkan müşfiqimiz bir vaxtlar yazırdı ki, deyirdi ki, Kösam, mənim könlüm deyir ki, hələ bunlar nədir ki? Gözəl günlər, şad saatlar, şam məqamlar hələ qarşımızdadır. Bu deməkdir ki, çox sevdiyimiz bədihə ustası Namiq Məna gələcək. Bugün Novruz bayramı, bu özəl günü, o da, onun da öz tövbəsi var, özəl təbrikləri var. O coşğunu onunla davam elətdiririk. Namiq müəllim, buyursun. Sizi də salamlayırıq. Xoş gördük, bayramımız mübarək olsun. Ürəkdən bahar bayramımızı təbrik edirik. Xoş gördük, Sağlıq, gözəllik, həmişə ruh yüksəkliyi, geniş, bol ilham arzulayırıq. Amma çox sizin də bugünkü günlə bağlı, əlbəttə kifayət qədər təəssüratlarınız var. Minnətdaram sizə. Mən də xalqımızın Novruz bayramını təbrik edirəm. Təbii ki, bura gəlib sizin verilişə qatılanda bayram sizə bir bayram da gəlir. Sizin əməkdaşların gülləri siması, sizin gülləri simanız insanı daha da ovqatını gözəlləşdirir. Verilişimizə uzun ömürlü arzulayırıq. Bayramımız mübarək olsun. Mənim də təbii ki, uşaqlıq hafizəmə həkk olunub. Bu, daha bunun keçmişə nəzər yetirsək, o vaxtı boxçalar sallanırdı bacalardan, damlardan, belə deyək. Və onların Novruz atributları olaraq şəkər bura, paxlava, şor qoğalı, qas fındıq, bəli, kösə kəsəl personalları idi. Və təbii ki, bizim yaş dövrümüzə gəlib çatanda tonqallarla hafizəmizə həkk olunub yaddaşımıza. Mənə yaddan çıxartmadığınız var mı bir bayramınız? Düzdür, bayramlar hamısının öz naxışı var, öz izi var, amma... Bayramlar hamısı... Hərdən bir yadda qalanı olur xüsusi. Bəli, hamısı mənim yadımdadır. Özə tələsirdik, hələ orta məktəbdə təhsil alarkən çox tələsirdik ki, görəsən bayram hasan gələcək, bayram axşamı hasan yetişəcək. O yeni yetimə yaşlarımızda yığışırdıq tonqal ətrafına. Və təbii ki, orada incəsənət xadimləri də olurdu tonqal ətrafında. Yeni yetimə çağlarında biz də bədaitən şeirlər bədiyələşirdik, görürsən tərəf müqavirlərimizdən. Və ən ümidəsi mənim üçün odur ki, inşallah gələn bayramı Allah qoysa işğal altında olan torpaqlarımızda keçirdik. Zəngəzurda, Qarabağda, Göyçədə inşallah qələbəni qeyd edək, bayramı qeyd edək orada. Ay, nə gözəl. Bütün bu diləklərə biz də qoşuluruq. Ümumiyyətlə, bu Novruz bayramının tarixi nə vaxtdan başlayır? Bu barədə kifayət qədər bizim tədqiqatçılarımız iş aparıblar. Amma mənə elə gəlir ki, elə siz də razılaşarsınız ki, bu bayram ümumiyyətlə tarixi insanlığın yaşı qədərdir. İnsanlıq nə vaxtdan başlayırsa, bayram da bizim üçün var. Biz olan və olmayan əsrlərdə də inşallah çox gözəl, yüksək səviyyədə davam edəcək. Təbii ki, gözəl xüsusiyyətləri var. Bu bayramın gözəl xüsusiyyətləri var. Bax, o gözəl xüsusiyyətlərdən birini də mən sizinlə yoxlayacağım. Baxaq, görək, bax, bayaq bir ikisini udmuşam. İndi görək, Namiq müəllim, siz udacaqsınız, yoxsa mən? Sən udmaq istəyirsənsə, bayram günü mən qəlbə dəyməyim sən. Mən, yox, mən udmaq istəmirəm. Gəl reallığa baxaq, görək, kim udacaq? Siz nə düşünürsünüz, Namiq müəllim udacaq, yoxsa keçək? Ümumiyyətlə, neyəyək, bəlkə iki komanda yaradaq, necə bilirsiniz, hə? Onu oyuna sorun. Amma bunu bir udmaq tərəfi olub belə ehtiyat edirsən. Allah! Soxdum başımı yerə, çöndürdüm məni. Sən o başı ilə nə işin var? Gəl, Kosa. Namiq müəllim oldu. Dedim, bəlkə onun texnologiyası var, ona görə başını qatdım. Nə deyir bu mikrofon? Deyir ki, bugünün şəklin, söz şəklində... Mənim gözüm üstündə, özbəli, həmən mənə Eldir Azadoğlu müşahidə edəcək. Bütün bizə sənət ustalarını salamlayıram burada, gözəl sənətkarlarımız. Fəsli baharımız bizim, daha da gözəlləşir diyarımız bizim. Hər gələndə fəsli baharımız bizim, daha da gözəlləşir diyarımız bizim. Xəzərimizi
uşaqları azad edər işğaldan torpaqları qələbəti dillərdə şuarımız bizim qələbəti dillərdə şuarımız bizim hər gələn nəfəsli baharımız bizim daha da gözəlləşir diyarımız bizim hər gələn nəfəsli baharımız bizim daha da gözəlləşir diyarımız Yarımız bizim, eşk olsun Azərbaycanımıza. Məhsən gəlin alqışlayan, çox sağ olun. Çox sağ olun, Anıq müəllim. Nasıl keçər? Bu da bilir, bu da bilir, bu da bilir. Aha, böyle. Ay, sağ olun. Ayrılmaq istəmirik. Çox sağ olun, Anıq müəllim. Teşekkür ederim bu gelişinizden dolayı. Sağ olun. Əziz tamaşaçılar, əziz dinləyicilərimiz, icazə verirsinizsə, Kösa və Keçəl, onlar növbəti qonağımızı da dəvət eləyək. Hə, gəlsin, gəlsin, bayramımız çox gözəl keçir. Bəli, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, biz böyük coşqu ilə davam edirik. Bir tapmaca yadıma düşdü, gözəl bir məsəl var, gözəl bir misal var, deyir, xərclənməsə azalar, xərclənsə çoxalar. Bunun açması elmdir. Bu deməkdir ki, Azərbaycan elminin ümumiyyətlə inkişafında, həmişə hazır müsəlləh əsgər kimi dayanan
növbəti professorumuz, filolog elmləri doktor professor Nizaməddin Şəmsizadə var. Çox dəyərli ziyalılarımızdandır. İndi hal-hazırda təbrik üçün o da bizim qonağımızdır və ən əsası əziz qonaqlarımızdandır. Nizaməddin müəllim, buyurun. Alim söhbətinə, alim tövsiyəsinə, alim arzusuna bugün daha çox ehtiyacı var könül dünyamızın tamaşaçıları. İlk öncə heyətimiz adından, Xəzər Televiziyası adından buyurun Nizaməddin müəllim, sizi ürəkdən təbrik edirik. Dəvətinizə görə çox sağ olun. Təşəkkür edirik gəlmisiniz, dəyərli alimimiz. Deyir, tapmaca məndən açması sizdən. Gəlin, görək. Məndən. Bu, Novruz bayramı bəlkə də bəşəriyyətin ən məzmunlu, ən maraqlı bayramıdır. Aha, bəli. Bunu cürbəcür dinlərlə əlaqələndirirlər, amma bunun dinə qətiyyən dəxli yoxdur. Aha. Ən çoxu uzaqbaşı, zərdüştlüklə bir balaca əlaqəsi var. Çünki zərdüştlükdə də dual fəlsəfə var, gecə-gündüz, qaranlıq, işıq və s. Amma bu, ümumiyyətlə, insanlığın xüsusilə şərq xalqlarının ən qədim zamanlardan təbiətlə vəhdətindən yaranan bir bayramdır. Həmçini biz fiziki qüvvəni, canlı həyatı yerdən götürürük, yerdən qəbul edirik. Amma mənəvi həyatı göydən qəbul edirik. Doğru. İnsan da bilirsiniz ki, insanın fiziki varlığı heç nədir? O bir qılafdır. Quranın Əl-Əhsab surəsində deyilir, Allah Taala yeri, göyü, hər şeyi yaradır və insanı da yaradır o cümlədən. Və gətirir, ruhu qoyur ortalığa. Deyir ki, dənizlərə, çaylara, zəlzələlərə. Deyir ki, bu ruhu götürün. Qorxudan heç kim götürmür. İnsan götürür, qoyur bu balaca ürəyinə. Ona görə də insan, insan Allah əmanəti olan ruhun daşıcısıdır. İnsanın bütün varlıqlardan, canlı varlıqlardan böyüklüyü, gücü ondadır ki, o Allahın əmanətini gəzdirir. Ona görə də insan Allahın əmanətinə xəyanət eləməlidir. Bizim Allah əmanəti olan ruhu gəzdirən kişi ürəyimiz bu dünya boydadır. Ona görə də alqışlayaq Nizaməddin müəllimi. Ona görə də bu Novruz bayramını arzu edirəm ki, bütün evlərə sevinç gətirsin. Mən inanıram ki, belə cəsarətlə deyirəm, əminliklə deyirəm ki, hətta ən imkansız adamın evində bir boyanmış yumurta, müəyyən bir Novruz pişirirlər deyirlər. Və əsas da budur. Nədir? Bu ünsiyyət bayramıdır. Ən böyük dırnaq içində deyirəm, siyasətdir Novruz insanları birləşdirən. Bayramınız mübarək olsun. Çox sağ olun, Nizaməddin müəllim. Çox təşəkkür edirik. Çox sağ olun ki, gəldiniz. Bugün fikir töhfənizi bizə verdiniz. Valla sizlə çox maraqlıdır. Bu da məndən hədiyə olsun. Növbəti görüşlərdə çox sağ olun. Böyük sevgilə sizi yola salırıq. Əsəm uşaqlar, əziz dinləyicilərimiz. Deyir, bu tapmacanı bir tapmaca ilə davam elətdirim. Deyir, o hansı ev quşudur ki, uçdu, səninki deyil. Bir balaca düşünəcəksiniz, nədir bunun açması? Onun açması sözdür. İndi sizə təqdim edəcəyim insanın sözə münasibəti həm maraqlıdır, həm qəribədir, yeri gələndə kövrəkdir. Amma mən deyərdim ki, o həmişə gülə-gülə öz sözünü deyən bir yazıçıdır. Yazıçı satirik Xeyrəddin Qocadır bugün. Həm də bizim qonağımız, könül dünyamızın. Buyurun, buyurun Xeyrəddin müəllim. Sizi də salamlayırıq. Təbrik edirik bu baharın yeni gəlişi münasibətlə sizi. Biz də sizi təbrik edirik. Sağlıq, gözəllik, həmişə üzünüzdə bunur olsun, bu təbəssüm, bu gülüş olsun. Sağ olun. Yəni, sözünüzü deyə-deyə bizi həm güldürün, həm də ağladın deyək. Hörməti Səhərə xanım, bu bayram Azərbaycan xalqının mənə gəlir ən sevinçli, ən gözəl, ən təntənəli bayramıdır. Belə bayram olmur, dünyada yoxdur. Amma mən o birisi xarici ölkədə işləyəndə də yadıma gəlir ki, təzədə başladılar. Artıq dünyaya yayılmağa başlayıb. Haradan müsəlman var? Bu bayramı keçirməyə çalışırlar, həm də yaxşı keçirməyə çalışırlar. Və sevinirlər ki, indiyətə biz bunu niyə bilməmişik? Yəni, bu Azərbaycanda çox inkişaf eləmiş bir bayramdır. Yavaş-yavaş da dünyaya hər yeri yayılır. Belə. Deyirəm, bəlkə bu bayrama, Xeyrəddin müəllim, həm də sizin qələmə aldığınız o kiçik yazıların gözü ilə də baxaq. Balaca bir şey danışa bilərəm, oxumaq olmaz yəqin ki. Mən kim necə danışır, oxuya bilərdim, o maraqlıdır. Zəhra xan müəllim necə danışır, Bəxtiyar Babacadə necə danışır, Zeynəb xanları o necə danışır. Siz oxuyun bunu. Olsun, olsun, Xeyrəddin müəllim. Bugün həm də biz danışıq gülməkdən... Oxuyum deyirsiniz, ya danışım. Enli kürəkli, hündür boylu, lopa bığlı, çatma qaş, laydı var, ağır oturan batman gələn, yerişindən yer titrəyən, nəfəsi göyləri qarşılayan, şax yerişli, şux duruşlu, sərəs adımlı, aydın fikirli, dolu xəzinəli, qaynar sinəli, incə qafiyyəli, kövrək deyimli, həssas, düşüncəli bir yazışıdır Süleyman Rəbov.
O belə danışır. Təbiət insanın müəllimi və ustadıdır. Çiçəyə baxırsan açılırsan, gülə baxırsan gözəlləşirsən, qayaya baxırsan sərtləşirsən, palada baxırsan gözəlləşirsən, dərəyə baxırsan dərinləşirsən, dağlara baxırsan ucalırsan, göylərə baxırsan genişlənirsən, çeşməyə baxırsan durulursan, dənizə baxırsan dalğalanırsan, çaya baxırsan dəngələnirsən. Zeynəb xan belə danışır. Zeynəb xanlar o gör necə danışırdı. Mən bəziləri kimi deyiləməyik. Qapıdan bura gələnə kimi yarım saat keçir. Biri ilə salamlaşıram, biri ilə qucaqlaşıb öpüşürəm, biri ilə görüşürəm. Mən hamını sevirəm, hamı da məni sevir. Adamıq da, adımız sanımız var. Yoxsa onun kimi, özü ilə çəkir ki, elə bil alçaq dağlar bu yaradıb. Adama deyirlər, bax, bacı bəzən var da, kişinin oradan qovsaydı nə olardı? Canımı qurban edərdim o kişiyə. Eləmir də, eləmir ki, ürəyimizdən tikan çıxsın. Bəxtiyar Vahabzadə. İlahi, bu fikri necə də gözəl deyib, sözü necə oynadıb. Bundan gözəl necə demək olar, mən inana bilmirəm. Bu insanın dili deyil, bu artıq Allahın dilidir. Şair Allahın dili ilə danışır. Mən onun şeirlərini oxudum, dəhşətə gəldim. Əllərimlə başımı tutdum. İnsanda nə qədər güc olarmış, pərverdicarə. Mir Mahmud Fəttayev, bilirsiniz, bizim deputatımız idi. Hörmətli sədir, mən sizi heç vaxt dəstəkləməmişəm. Heç seçiləndə də dəstək verməmişəm. Amma bugün bircə dənə söz danışsınız, ona görə sizi dəstəkləyirəm. Gələcəkdə dəstəkləyəcəyibə söz vermirəm. Çox sağ olun, Xeyrəddin müəllim. Bir gün Xeyrəddin müəllim Türkiyədə konsul işlədiyi dövrlərdə, Azərbaycanın məsul konsulu idi o zamanlar. Biri gəlir Xeyrəddin qocanın qapısını döyür, Xeyrəddin müəllim qapını açır, deyir, bağışlayın. Xeyrəddin qoca burada yaşayır. O Xeyrəddin qoca deyir ki, yox, burada yaşamır. O isə cavabında bəs bağışlayın siz kimsiniz deyir Xeyrəddin qoca. Deyir bəs deyirsiniz Xeyrəddin qoca burada yaşamır. Xeyrəddin qoca çox sakit bir halda bir tərzə cavab verir ki, bu yaşayışdır ki. Xeyrəddin müəllim. Bu gün doğrudan da Novruz bayramında həm gülürük, danışırıq. Bəli, bir daha bu təbriklərə qoşuluruq. Deyirəm yaxşı bir zarafatla da sizdən ayrılaq. Deyir o yana yürüdüm, bu yana yürüdüm, axırı düşdü ayağım qızıl küpəyə. Nə də açması? Vallahi bilmirəm. İnanı bilmirəm. Xeyrəddin müəllim. Ayaqdır. Arzu edək ki, başımız ayağımızı yaxşı idarə edə bilsin. Əlbəttə. Elə bu istəklə də sizdən böyük sevgi ilə də ayrılıq. Çox təşəkkür edirəm. Mənim də bir arzum var. Xeyrəddin qoca ilə bir yumurta da. Bəli, bu tarixdə, bu tarixdə. Adət ənənələri çox sevir axı. Ona görə baxaq görə bu adət ənənələrdə. Niyə belə? Yaxşı. Başa düşdüm. Sirrimizin üstünü açma. Elə isə vurur. O sunacaq. Xeyrəddin müəllim, nədən mərcləşirik? Nəmrum valla. Bir kitabdan. Bir kitabdan, olsun. Ama bir ayı yazmalıdır. Bir ayı yazmalıdır, təzəsi olmalıdır. Değil. Mümkün değil. Gəlin. Gördünüz? Sındı, onu mənə vermək istəyirdi. Ya. Ne oldu? Vurdum axı sındı. O tərəf idi. Ya, da sındı. İndi burası vura, yoxsunmadı. Boynuna al da, uduzluq da. Mən uduzmalı sevmək. Xeyrəddin müəllim, qoy bu yumurta bir hədiyə olaraq, simbolik olaraq sizdə qalsın. Çox sağ olun, gəldiniz, minnətdarım. Siz də sağ olun, təşəkkür edirəm. Sağ olun, inşallah yaxın vaxtda yenə görüşmək ümidi ilə. Çox sağ olun. Bəli, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, bir poeziya nümunəsində deyildiyi kimi deyir, könlüm keçir Qarabağdan, gəhud ağdan, gəhud ağdan. Axşam üstü qoy uzaqdan havalansın xanın səsi, Qarabağın şikəstəsi. Bəli, biz bugün vəqqəti də olsa Qarabağ torpağından uzaqdayıq, kənardayıq. Amma vaxtilə Qarabağ torpağında doğulub boya başa çatan səslərin İndi bugün də böyük qətiyyətlə deyə bilərik ki, davamçıları var. O davamçılar Qarabağ bülbülləri. Onlardan sadəcə olaraq bir qismi bugün könül dünyamızın qonağıdır. Onların da öz bayram təbrikləri var. Yəni Xan Şünski adına Muğam Musiqi Məktəbinin tələbələri. Bugün bizə könül dünyamızın tamaşaçılarına bir mahnı, bir musiqi, bir muğam töhfəsi var. Dinləyirik bərabər. Thank you.
Mən sizi dinləyəndə kövrəlirəm. İnşallah elə hamılıqla bu ən ümid arzularımızdandır. Sizin bu fidan balalarımız, səsiniz, nəfəsiniz tez bir vaxtda, qısa bir zamanda Qarabağdan gəlsin. Və bu istəklə də sizdən ayrılırıq. Çox sağ olun, çox minnətdarlıq edirəm. Bəli, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, bu coşqudan ayrılmamaq şərti ilə və davam elətdirmək məqsədi ilə növbəti qonağımızı böyük sevgi ilə dəvət etmək istəyirəm hal-hazırda. Onun da bugün çox gözəl bayram töhfəsi var bizlər üçün. Osman Sərvəli yazırdı bir vaxtlar ki, kim hünərlə vurur iş külüngünü, dağ çapır həftənin 6-cı günü. 6 gününü, haqqı var həftənin 7-ci günü Mehriban Bulağın başına gəlsin. Bu deməkdir ki, bugün həftənin 7-ci günüdür, könüldürlüyəmiz efirdədir. Bu Mehriban Bulağın başı isə Novruz bayramı adlanır. Bəli deyir, aşığın sözü hardan keçər? Bulatdan keçər. Gəlsin bizim aşıq. Şirvan Aşıqlar Birliyinin sədri, əməkdar mədəniyyətçisi Aşıq Ağamurad Şirvanlı. O da xoş edib, səfa gətirib. Xoş gördük sizi, ustad. Sizi də salamlayırıq. Gəlin belə üzbəyüz həsbihal edək, həm də sizin bir bayram. Buyurun, zəhmət olmasa, elə yerinizə alaq sizi. Sizi də ürəkdən təbrik edirik. Ağamurad müəllim, sizin heyətinizi xoş edib, səfa gətirmişsiniz. Valla, könül dilə gəlir, ruh canlanır sizi görəndə. Səhra xanım, biz elin içində xalqın arasındayız. Aha, bəli. Könülləri sevindirən, könülləri coşduran könül dünyamızdan elimin, obamın, gülümün, gülüstanımın, balımın, pətəyimin, Azərbaycanımın, Türk dünyasının bolluq, bərəkət rəmzi olan bu bahar bayramı, Novruz bayramı mən də təbrik edirəm. Öz adımdan, öz sənətçi dostlarımın, həmkarlarımın adımdan. Aha, Üstad deyir ki, Aşıq gərək xalqa tərif yaza bayram günləri. Əlində saz, şirin avaz, gəza bayram günləri. El içində yaxşı danış eşidən əhsən desin, gülür yenə növbahar tək üzə bayram günləri. Görürsən mi, al bəzəkili bizim bu şən elləri, yeləsəndə ləpələnir süsəni, sümbülləri, avazla nəğmə oxuyur vətənin bülbülləri. Xoşbəxtli hər gündə olub, Bizə bayram günləri. Xalqımıza həmişə belə bayramlar qismət olsun. İnşallah Allahdan arzımız İnşallah budur ki, Aha. hər ağızda bir dua var. Aşığın, ozanın, dədənin də xeyir duası Haqq Taala dərgahına tez çatan olur. Doğru, doğru. Belə məclislərimiz Aha. növbəti baharda, növbəti Novruzda inşallah o həsrətlə gözlədiyimiz Qarabağımızda keçirilsin. Mən aşıq bahar barı, yaz barı, bahar barı, Kəsmə əmli quzunu, qoy gəlsin bahar barı. Təşəkkür edirik. Deyir, dəyərli ustad, deyir, Şamın peşəsi ərməkdir, sevənin peşəsi isə kirməkdir. Amma necə? Sazın sözün sehri ilə. Aldı görək, nə dedi ustadımız? Bütün fəsillərin qoynunda gəzən illərə söhbətdir bahar bayramı. İsti nəfəs verən ana torpağa ellərə şöhrətdir bahar bayramı. Günəşi gözündə bizə göndərən, soyqulu hər qışı yaza döndərən, dağların qarını düzə indirən sellərə sürətdir bahar bayramı. Əkbər dağlar yenə əfir qoxuyur, bülbül cəhcəh vurur, nəğmə oxuyur, gözəllər güllərdən çələnç toxuyur, tellərə zinətdir.
nesli, siz ya yurdun yeni nesli. İlin ailəziz fəsli, Novruz gəldi, Novruz gəldi. Aşıqlarda fən gələydi, yer qabağı fən gələydi. Bu əziz bayramda ay şosa, danışanın gününün altında gəl gələydi. Harada varsınızsa, sizin ümumiyyətlə ifanız, səsiniz, nəfəsiniz harada varsa, orada bir coşku var. Çox sağ olun, heyətimiz adından, televiziyamız adından sizi ürəkdən təbrik edirik. Sizə yorulmazlıq arzuyuruq. Sağlıq, sağ bərəkət, ailənizlə, doğmalarınızla və əziz sizi müşahidə edən musiqiçilər hər birinə şamildir bu arzu, bu dilək. Həmişə yaxşı əhvalda olmağınızı arzuluyuruq. Könlünüz həmişə yaxşı işlərdən, belə deyək, təkam alsın. Amma görülən işlərimiz yaxşı mənada, bir aşıq dili ilə danışımda, Kərəm kimi dillərdə dastan olsun, amma aşıq, tüstümüz təpəmizdən çıxmamaq şərti ilə. İnşallah. Çox sağ olun. Bəli, əziz tamşaçılar, əziz dinləyicilərimiz, yekun olaraq növbə gəlib çatdı Azərbaycan rəqslərinə. Ümumiyyətlə, Azərbaycan rəqsləri məzmun cəhətdən hansı mənaya söykənir? Bircə kəlmə onu deyə bilərik ki, rəqslər birlik rəmzidir, yəni birlik simvolu olaraq qəbul olunur və ona görə də hal-hazırda indi bizim gözümüzü, zövqümüzü oxşayacaq Nizami rayonunun Uşaq Gənclər Yaradıcılıq Mərkəzi Azəri İnciləri. Bu gözəl, bu fidan bəlalar, buyursunlar, onlar da öz bayram töhfəsini sizə-sizə bizə versinlər. Thank you.
hərəkətlərinizə. Və əziz fidan balalarımız, gəlin hamımızı səhnəyə alın. Orada bizim Novruz qızımız var, Bahar qızımız var. Qoy onlar da gəlsinlər. Bəli, əziz tamaşaçılar, əziz dinləyicilərimiz, bugün özəl və gözəl bir günü sizinlə paylaşdıq. Bu işdə bizim çoxlu-çoxlu yardımcılarımız oldu. Adını çəkdiyim və çəkmədiyim bütün heyətimizə ürəkdən təşəkkür edirəm və öz bayram tövbəmi verirəm öz adımdan. Və bugün bizim verilişimizi rəngli, işıqlı, öz maraqları ilə daha bir maraq dairəsində bizi qovuşdurdular. Dəyərli aktyorumuz Sıraç Ağayev bizim dəyərli kösamız idi. Keçəlimiz isə Murad Məmmədov. Əmək keçən hər kəsə təşəkkür edirəm. Bugünkü doğrudan da geyim ayrıca bir mədəniyyətdir, geyim ayrıca bir zövq mənbəyidir. Yəni, bugün bizi bu libaslarla... Belə deyək də, zəngin təfəkkürü ilə bəziyən modelyer Mətanət xanıma öz təşəkkürümü bildirəm. Və sonda, elə hamımızın dillər əzbəri bildiyi bir poeziya nümunəsi var. Hansı ki, poeziya nümunəsini deyəndə doğrudan da içimizdə bir qəribə bir həyəcan baş qaldırır, qəribə bir kövrəklik var, həm də sevincisi ilə bərabərdir. Səməd Vurğunumuz ki, yazırdı bir vaxtlar ki, el bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam doğma vətənimsən. Ayrılar mı könül candan, Azərbaycan, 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 biz sənin bir zərrənik hər birimiz ayrı-aylıqda. Azərbaycan xalqı, Novruz bayramın mübarək və ürəkdən hər birimiz bir zərrən olaraq ürəkdən, can, könüldən arzulayırıq ki, Tanrı səni həmşə bəlalardan hifz etsin və başın həmşə dik olsun, ayaq üstə olasan. Və əziz balalar, Novruz bayramın mübarək! Like it, check it, check it.